Bugün dünyada və Azərbaycanda geniş yayılmış gender əsaslı şiddətin əksər hallarda normal qarşılanması, mentalitet, ailə dəyərləri və davranışın tərkib hissəsi kimi qəbul edilməsi cəmiyyət və dövlət orqanlarının onunla ciddi mübarizə aparmasına mane olur. Dövlət Komitəsi öz fəaliyyətini beynəlxalq təcrübəyə, müvafiq milli qanunvericiliyə və bu əsasda qəbul edilmiş dövlət proqramlarına uyğun quraraq qurbanlara dəstək olmağa çalışır. Həmçinin zorakılığı məhdudlaşdıran preventiv tədbirlərin yerinə yetirilməsini də koordinasiya edir. Azərbaycan Respublikasında məişət zorakılığı ilə mübarizəyə dair 2020-2023-cü illər üçün milli fəaliyyət planında nəzərdə tutulan vəzifələrin yerinə yetirilməsi üçün səy göstərir. Statistik məlumatlara əsasən 2019-cu il ərzində məişət zorakılığı ilə bağlı 1308 cinayət törədilmiş. Bu cinayətlər üzrə 1358 nəfər zərər çəkmiş şəxs qismində tanınmışdır ki, onlardan da 1038 nəfəri təəssüf ki, qadındır. Komitəyə daxil olan müraciətlər, kütləvi informasiya vasitələrində və sosial şəbəkələrdə yayılan məlumatlar da tərəfimizdən araşdırılır. Müvafiq dövlət orqanları, qeyri-dövlət yardım mərkəzləri ilə əlaqəli fəaliyyətimiz davam edir. Hər il olduğu kimi, bu ildə, noyabrın 25-də 16 günlük fəallıq kampaniyası çərçivəsində Dövlət Komitəsi, ABŞ Beynəlxalq İnkişaf Agentliyi və BMT-nin İnkişaf Proqramı qadınlara qarşı zorakılığın təməl səbəblərini aradan qaldırmaq üçün birgə layihəyə start vermişdir. Biz yenə tərəfdaşlarımızla birlikdə güclünün zəif üzərində hökmranlığını dəstəkləyən sosial normalara qarşı vahid cəbhədə birləşərək qadın hüquqlarının təmin edilməsi və hər cür zorakılıqdan qorunması üçün birgə çalışacağıq. İmkanlarımızı səfərbər edərək insan ləyaqətini alçaldan, ona fiziki, iqtisadi və psixoloji zərər vuran bu sosial bəlaya qarşı birgə mübarizə aparacağıq. Cəmiyyətimizin hər bir fərdinin sevgi və qayğıya layiq olduğunu nəzərə alaraq, hər kəsə və hamıya gücümüzü deyil, sevgimizi göstərək deyəcəyik.